Hə, Allah bizi day salmasın qəm aha. Qəyəmi kədər görməyəyim bir daha. Deyirəm ki, şükür olsun Allaha. Deyirəm ki, şükür olsun Allaha. Qismət olub Kərkicahandayıq biz. Gözəl yerdə, gözəl məkandayıq biz. Qismət olub Kərkicahandayıq biz. Gözəl yerdə, gözəl məkandayıq biz. Gözəl yerdə, gözəl məkandayıq biz. Gözəl yerdə, gözəl məkandayıq biz. Əhməd gör, bir hansı zamana gəlmişik. Gözəl yerə, gözəl məkana gəlmişik. Necə ki, bugün Kərkicahana gəlmişik. Gün olsun görək Yerəvandayıq biz. Hə, gün olsun görək Yerəvandayıq biz. Gözəl yerdə, gözəl məkandayıq biz. Qismət olub Kərkicahandayıq biz. Qismət olub Kərkicahandayıq biz. Gözəl yerdə, gözəl məkandayıq biz. Kim gəlib belə yerdə dincəlmir? Kim gəlib belə yerdə dincəlmir? İllərdir ki, üzümüz gülmür. İllərdir ki, üzümüz gülmür. Zahid, valla inanmağım gəlmir. Sanki xəyallarda gümandayıq biz. Sanki xəyallarda gümandayıq biz. Qismət yerdə gözəl məkandayıq biz. Qismət olub Kərkicahandayıq biz. Qismət olub Kərkicahandayıq biz. Onlar qalxdı vətəninin inqilabına. Tanrı onları qeyd edib öz kitabına. Rəhmət ola şəhidlərimiz hesabına. Gözəl güzaranda zamandayıq biz. Gözəl güzaranda zamandayıq biz. Qismət olub Kərkicahandayıq biz. Gözəl yerdə, gözəl məkandayıq biz. Gözəl yerdə, gözəl məkandayıq biz. Gözəl yerdə, gözəl məkandayıq biz. Bu da bizim millətimizin baxtıdır. Aşağı tərəf xanın elə taxtıdır. Aşağı xan kəndidir, xanın taxtıdır. İndən belə keyf eləmək vaxtıdır. İllərdir ki, ahu fəqandayıq biz. İllərdir ki, ahu fəqandayıq biz. Qismət olub, gözəl məkandayıq biz. Qismət olub Kərkicahandayıq biz. Qismət olub Kərkicahandayıq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, Allah dövlətimizi qorusun, şükürlər olsun bu günlərə. Öpürəm. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.